Salam, mən Bayram Əliyev Rəvanın anasıyam, Məmmədova Nərgiz. Rəvan 9-cu sinifi bitirdikdən sonra peşəkar mütəxəssis olması haqqında istəyini bizə bildirdi. Biz də çox illi təcrübəsi olan Mingəçevir şəhərində fəaliyyət göstərən peşə məktəbi haqqında məlumatımız var idi. Məktəbin fəaliyyətindən yaxından tanış olduq. Tədris edilən ixtisasları, qəbul vaxtlarını, hansı sənədlərinin tələb olunduğunu öyrəndik. Bu işdə bizə məktəbin məsul şəxsləri də istiqamət verdi. Rəvanın energetika sahəsində ciddi marağını nəzərə alaraq, peşə məktəbində mövcud olan elektrik xətlərinin quraşdırılması və təmiri üzrə mütəxəssis ixtisasına qəbul olması üçün sənədlərimizi təqdim etdik. Oğlum artıq 2 ilə yaxındır ki, Mingəçevir şəhər peşə məktəbində təhsil alır. Rəvanın gələcəkdə öz sahəsində əsl peşəkar kimi fəaliyyət göstərə bilməsi və ölkəmizə layiqli vətəndaş olması vacibdir. Bu məqsədə nail ola bilməmizdə Mingəçevir şəhər peşə məktəbinin rolu danılmazdır. Bunun üçün peşə məktəbinin rəhbərliyinə, müəllim kollektivinə öz dərin təşəkkürümüzü bildiririk.